Masallı rayon sakini, İkinci Qarabağ müharibəsinin iştirakçısı, ev şəraitində müalicə alan Qazi Şahuseynov Zeynal Füzuli oğlu komaya düşüb. Hazırda Lənkəran Şəhər Mərkəzi Xəstəxanasında reanimasiya şöbəsinə yerləşdirilən Qazimizin vəziyyəti ağırdır. Qeyd edək ki, Şahuseynov Zeynal müharibə başlayan gündən cəbhəyə könüllü yollanıb və kəşfiyyat bölüyündə xidmət edib. Füzuli istiqamətində gedən döyüşlərdə qəhrəmancasına döyüşmüş və ağır yaralanmışdır. Allah qazimizə şəfa versin.